Qarabağımızın incisi mədəniyyət beşiyimizdir Şuşa. Doğma yurdumuz illərin arzuları, ümidləri ilə çiçək açır, vüsal sevinci ilə pərvazlanır. Sənət məbədimiz bugün mədəni dirçəlişi ilə dünyaya səs salmaqda davam edir. Uzun illərin həsrətindən sonra Qarabağın incisi Şuşada keçirilən Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı, Vaqif Poeziya Günləri, Üzeyir Hacıbəyli adına Beynəlxalq Musiqi Festivalı, beynəlxalq əhəmiyyətli konferans və forumlarına dünyaya birlik, bərabərlik, sülh, humanizm mesajları ötürülür. Vətən müharibəsində qazandığımız qələbədən sonra azadlıq qazanan torpaqlarımızın tarixi şöhrətini özünə qaytarılması, dövlət başçısı İlham Əliyevin rəhbərliyi ilə Şuşa şəhərinin qısa zamanda yenidən qurulması, müxtəlif abidələrin bərpası doğma yurdumuza qayıdışın carçısıdır. Dörd il ərzində keçdiyimiz yol dünya ölkələrinin də diqqətindən yayınmır. Təşkil olunan beynəlxalq konferans və forumlarda buna əsaslı zəmin yaradır. Təşkil olunmasında əsas məqsəd 2021-ci il 15 iyun tarixində Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsinin hazırlanması ilə dost, qardaş və strateji tərəfdaş olan ölkələrimiz arasında əlaqələr keyfiyyətcə yeni mərhələyə yüksəlməsinin bir illiyinin qeyd olunmasıdır. 2022-ci ilin 22 iyul tarixində Şuşada Milli Mətbuat Günü münasibəti ilə mediada qlobal trendlər, yeni çağırışlar mövzusunda keçirilən Beynəlxalq Media Forumu mühüm hadisələrdən biri idi. Tədbirə ölkə jurnalistləri, Qarabağımızın, Şuşanın azad olunmasında iştirak edən bir qrup qazilərə yanaşı 20-yədək ölkədən xarici media nümayəndələri və ekspertləri də qatıldı. Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi və rəsmi açılış mərasimi də yaşanan tarixi hadisələrdən biridir. Bu, memarlıq və şəhərsalma sənətinin qədim tarixə malik parlaq incisi olan və Azərbaycan xalqı üçün yüksək mədəni mənəvi dəyər kəsb edən Şuşaya xüsusi ehtiramın təzahürü idi. Şuşada ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Böyük Avrasiya geosiyasətinin formalaşması, keçmişdən bugünə və gələcəyə mövzusunda 4-cü beynəlxalq konferansla beynəlxalq əhəmiyyətli tədbirlər sırasında yer almağı bacardı. Şuşa şəhərində Heydər Əliyevin çərçivəsində Milli Qurtuluş Gününə və Şuşa bəyannaməsinin imzalanmasının 2-ci il dönümünə həsr olunan Qurtuluşdan Zəfərə adlı beynəlxalq konferans da növbəti mühüm tədbirlərin sırasında idi. Ötən il 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda təşkil edilən Şuşa Qlobal Media Forumu da dünyanın aparıcı mətbuat orqanlarını doğma torpağımızda bir araya gətirməyi bacardı. Şuşada aparılan yenidən qurma və quruculuq işləri müsəlman ölkələri və İSESCO tərəfindən də yüksək qiymətləndirilib. Şuşanın 2024-cü il üçün İSESCO-nun İslam dünyasının mədəniyyət paytaxtı seçilməsi də bunun bariz nümunəsidir. Təbii ki, mədəniyyətimizin mərkəzi olan doğma yurdumuza diqqət bununla bitmir. Qarabağın incisi, Şuşa şəhəri, İslam Əməkdaşlıq Təşkilatının 2024-cü il üçün gənclər paytaxtı da seçilib. Mühüm əhəmiyyət kəsb edən tədbirlər bu ildə davam edir. Şuşada Şuşa Zirvəsi adlı elmi konferansın keçirilməsi, 6-cı Ümumdünya Mədəniyyətlər Arası Dialog Forumu çərçivəsində mayın 2-sində müxtəlif ölkələrin dini liderlərinin Şuşa görüşü, beynəlxalq səyyahların 3 gün ərzində Füzuli, Xocavənd, Şuşa, Ağdam, Kəlbəcər, Laçın, Zəngilan, Cəbrailə səfərləri də cari ilin mühüm hadisələrindəndir. Təbii ki, bütün bunlar hələ başlanmışdı. Qarabağın hər qarışında yeni bir həyat başlayır. Uzun illərin həsrətindən sonra keçmiş məcburi köçkünlər öz doğma yurd yuvalarından yola salınır. Böyük qayıdış hər kəsin vətən həsrətinə son qoymaqda davam edir. Azadlığına qovuşan torpaqlarımız bundan sonra hələ neçə-neçə beynəlxalq əhəmiyyətli tədbirlərə, görüşlərə və mədəni festivallara ev sahibliyi edəcək.